Bu yaxınlarda kütləvi informasiya vasitələri Avropa ölkələrindən birində həbsxanaların bağlanması ilə bağlı məlumat yaymışdı. Ölkə rəhbərliyinin belə bir addım atmasına səbəb kimi bu dövlətin ərazisində cinayətin baş verməməsi göstərilirdi. Hər hansı ölkədə ümumiyyətlə cinayətin baş vermədiyini düşünmək təbii ki, absurd olardı, amma bu ölkədə cinayətkarlığın xeyli aşağı düşməsi reallıqdır. Bu da məhbusların reabilitasiyası və cinayət hallarının qarşısının alınması üçün edilən bütün səylər nəticəsində mümkün olub. Əməkdaşımız Azərbaycanda bu sahədəki vəziyyəti araşdırıb. Hələ 2005-ci ildə həbsxanadan azad edilmiş 49 yaşlı Həbib Quliyev bu vaxta dək iş tapa bilmir. Həyatının 2 ilini həbsxanada keçirən 2 uşaq atası deyir, kirayə mənzillə ailəsi ilə qaldığı üçün daimi iş yersiz dolanmaq çətindir. Həbib deyir, müxtəlif yerlərdə işləmək barədə ona vəd versələr də, həbsxanada olduğu üçün sonda imtina ediblər. Çoxsu əksəriyyəti deyir ki, içəridə olub çıxmışsan, yəni etibarımız yoxdur, yəni orayla düz gəlmir, sənin üstündə südümisin var, yəni məqsəd qoyurlar da, qarşıya məqsəd qoyurlar. Ona görə də işsizlik belə qalmışam. Ağzı açan kimi deyir, üstündə südümisi var, mümkün deyil. Bir neçə tikintidə olmuşam, yəni mümkün deyil də. Keçmiş məhbusların cəmiyyətdən təcrid olunması son nəticədə onların yenidən cinayət törədərək həbsxana divarlarına qayıtmasına səbəb olur. Ədliyyə Nazirliyinin penitensiar xidmətindən verilən məlumata görə, keçmiş məhbusların təxminən 40%-i yenidən dəmir barmaqlarının arxasına qayıdır. Belələrə əsasən narkotikdən istifadə, oğurluq, dələduzluq ittihamları ilə həbs olunurlar. Penitensiar xidmətindən onu da bildirdilər ki, məhbusların azadlığa çıxmasına bir müddət qalmış, onların sonra normal həyata dönmələri üçün işlər aparılır. Bura hüquqi maarifləndirmə, peşə hazırlığı, həbsxanadakı psixologlar tərəfindən məhbusun azad mühitə asanlıqla adaptasiya olması üçün aparılan işlər daxildir. Məhkumun azadlığa çıxmasına 3 ay qalmış isə bütün aidiyyəti dövlət qurumlarına onun azadlığa çıxması barədə məlumat verilir. İşgəncələrə qarşı Azərbaycan Komitəsinin sədri Elçin Behbudov deyir ki, reabilitasiya mərkəzləri yaradılmalıdır. Ekspertin bəhs etdiyi mərkəzlər bir çox xarici ölkələrdə, məsələn, qonşu Rusiyada fəaliyyət göstərir. Bu mərkəzlərdə azadlığa çıxanlar cəmiyyətdə yer tutanacaq qalmağa yer və yemək verilir. Bundan əlavə yerli hakimiyyət orqanları ilə işə düzəlmə büroları arasında razılığa əsasən, keçmiş məhbuslar həmin mərkəzdə qeydətə alınır və bu da onların işlə təmin olunmasını asanlaşdırır. Birləşmiş Ştatlarda rəsmi olaraq 6 milyondan çox keçmiş məhbus var və hər il bu rəqəm 600 min artır. Amerikalı ekspertlər də keçmiş məhbusların yenidən dəmir barmaqlar arasından qayıtması üçün reabilitasiya mərkəzlərinə daha çox vəsaitlərin ayrılmasını məqsədə uyğun sayırlar. Bu mərkəzlərin hər sakininə individual reabilitasiya proqramı tətbiq olunur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən yaxın günlərdə Azərbaycanda da, daha dəqiq Qobustanda 50 nəfərlik reabilitasiya mərkəzinin tikintisinə başlanacağını dedilər. Azadlığa çıxanlar özlərinə iş tapana dək bu mərkəzdə qalaraq xüsusi mütəxəssislər tərəfindən yardım alacaq. Azad olanların işə təmin olunmasına gəldikdə, Nazirliyindən bildirdilər ki, bunu asanlaşdırmaq üçün həbsxanalarda elektron məlumat köşkləri quraşdırılacaq. Həmin köşklər vasitəsilə azadlığa çıxacaq məhbus əmək bazarındakı vəziyyəti və tələbatı öyrənə biləcək. Amma bütün bunlar da yetərli deyil. Təəssüflə qeyd etmək lazımdır ki, cəmiyyətdə həbsxanadan çıxan insanlara münasibət bir mənalı deyil. Deyirlər ki, bu insanlara etibar eləmək olmaz, onlara heç bir iş tapışmaq olmaz. Bu cür yanaşma da boşbəkar qalan insanları yenidən cinayətə sürükləyir. Həbsxanadan çıxan insanların yenidən cəmiyyətə qaynayıb qarışması, onların islahı çevrələrində olan insanlardan da çox asılıdır. İsmail Fətəliyev, Rəşad Qurbanov, Space.